müasir dövrdə qarşımızda duran başlıca hədəflərdən biri müasir elmi texnologiya və innovativ texnologiyalara əsaslanan Elm və təhsil sistemi qurmaq və bu sahəni inkişaf ettirməkdir. Təəssüf ki, Azərbaycan təhsilinin çoxsaylı köklü problemləri var, amma buna rəğmən təhsilin inkişafı istiqamətində də bir sıra addımların atılması diqqət çəkir. Bütün hallarda biz daha sürətli şəkildə təhsilimizin inkişafını təmin edə bilərik, amma bunun obyektiv və subyektiv səbəbləri var ki, bu da təhsilimizin fəaliyyətini, təhsilimizin inkişafını bu və ya digər formada ləngidir obrazlı şəkildə desək, bir qədər kobud şəkildə ifadə etsək, onu tormuzlayır. Amma bütün hallarda biz cəmiyyət olaraq təhsilin inkişafına hər birimiz töhfə verməyə bacarmalıyıq və ümumilikdə bu gün dünyada gedən trendlərlə ayaqlaşmaq zorunda olduğumuzu ön plana çəkəsə olsaq, təbii ki, biz təhsildə innovativ metodların tətbiqini və ən yeni, yeni zamanda innovasiyalara əsaslanan texnoloji yenilikləri təhsilimizə gətirməlik və onun tətbiqi istiqamətində mütləq addımlar atmalıyıq. Burada təkcə yük və məsuliyyət Elin və Təhsil Nazirliyinin üzərinə düşməməli və ümumilikdə təhsilin inkişafı ilə bağlı ös fəaliyyət istiqamətlərini müəyyənləşdirən mərkəzlər də eyni zamanda ə, təhsil fəaliyyətini həyata keçirən qurumlar da bu məsələdə məsuliyyət daşıyır və təbii ki, təhsilin inkişafına öz töhfələrini verməlidirlər. Bu gün Azərbaycan cəhallığında belə bir mənzərə var. Bütün orta məktəbin yuxarı sinif şagirdlərinin hər birisi üst tutur hazırlıqlara, fərdi müəllim yanına və yaxud da ki kurslara. Və bu ümummilikdə bir problemi də çılpaqlığı ilə ortaya qoyur. Orta məktəb proqramları ilə bu gün ali məktəblərə qəbul olmaq mümkün deyil. Çünki proqram elə bir formada tərtib olunub ki, həm o perspektiv planlaşdırmada öz əksini tapan mövzular, dərindliyə etibarı ilə ümummilikdə dövlət imtahan mərkəzinin qəbul proqramında olanda orada tədqiq olunan suallarla ayaqlaşa bilmir və belə olan halda bizim valideynlərimiz üst tuturlar ya təhsil mərkəzlərinə, yəni kurslara ya da fərdi müəllimlərə. Artıq reptitorluq Azərbaycan da ən populyar sahələrdən birinə çevrilibdi. Təbii ki, reptitorların və eyni zamanda təhsil mərkəzlərinin kursların verdiyi o bilgiler əsasında bizim minlərlə şagirdlərimiz sonradan tələbə adını qazana bilirlər. Bəs bu gün Bu sahədəki ümumi vəziyyət necədir? Orta məktəbdən kənarda təhsil mərkəzləri, kurslar müasir, innovativ texnologiyaları, metodları özlərinin tədris proqramlarında tətbiq edə bilərlərmi? Və ya hər tərəfi onlar bu gün abituriyent hazırlığında, digər hazırlıq istiqamətlərində nə dərəcədə yeni metodların tətbiqinə üstünlük verirlər? Məhz bu gün təhsildə innovativ texnologiyaların və innovativ metodların tətbiq olunması mövzusu ətrafında studiyamıza dəvət etdiyim qonağımızla müzakirə aparacağıq. Qonağımız Abral Akademiya Təhsil Mərkəzinin rəhbəri və təsisçisi Tural Abdurəhimovdur. Tural müəllim, hoş gəltdik. Xoşluğumuz qeyrə olsun. Əvvəlcə evet, istəyərdim imama bir baxış sərgiləyək. Bu gün Azərbaycanda fəaliyyət göstərən kurslar və yaxud da ki təhsil mərkəzləri nə dərəcədə bizim təhsilin inkişafına təklif edə bilər və onların hamısı standart bir proqram üzrəmi, öz fəaliyyətlərini qruplar yoxsa ə, özlərindən ə, irəli gələn özlərinin təklifləri əsasında hazırladıqları hər hansı bir təhsil proqramları mövcuddur. Üçüncü e, e, əslində gördüyüm şey var qaldı ki, bütün kurslar e, necə ki repititorluq fəaliyyəti olsa belə e, məqsəd e, bütün kurslar elm və yaxud da təhsil üstündənmi qurulub yoxsa biznes üzərindən qurulub? ə e, bu dərsdə maraqlı bir məqam da çünki e, orada təhsil alacaqların tələbələrinin həqiqətən təhsilini mi düşünürük yoxsa tələbələrin sayını mı düşünürük? Necə tələbələrin sayını artdıra bilərikmi? Onu mu düşünürük deyə. Çünki e, yəni reallıq var ki, kurslar və ya xota repititorların içərisində ön plana çıxarılacaq çıxarılan tələbələr var hansı ki təbii ki hər bir kursda yüksək nəticə təl toplayan tələbələr var sadəcə e, bunu faiz dərəcəsi olaraq böltdüyümüz zaman bir tələbənin üzərinə düşüb onun nəticəsini yüksəltmək e, və bunu ön plana çıxarmaq geri qalan uğur toplaya uğur, uğur qazana bilməyən tələbələr e, nəzərə alınmır e, bəzi nəticə paylaşımlarında və yaxud da nəticə göstəriləcək olan nəticələrdə e, bunlar da nəzərə alınacaq olsaq e, təbii ki bütün kursların məqsədi eyni deyil ə bəziləri biznes məqsədi ilə qurulmuş qurumlardır, bəziləri də həqiqətən də təhsil vermək və yaxud da nəticə qazanmaq üçün qurulmuş qurumlardır deyə. Bu da reallıq olaraq öz əksini tapır ictimaiyyətdə də, gün-gündən bu işığın üzü görür sizlər sayəsində və öz əksini tapır efirdə də və yaxud da cəmiyyət daxilində də öz əksini tapmış olur. Məqsəd bir şeyi müzahiri ilyası olsak məqsəd yüksək bal toplayan tələbələri və yaxud da yüksək potensialı olan, əvvəldən yüksək potensialı olan tələbələri ön plana çıxarmaqdan əlavə, e, götürümü və yaxud da indi bizim bizdə olan bir qavram daxilində o tələbənin götürümü zəyifdir və yaxud da qavraması zəyifdir bu formada e, adlandırasa olsak, e, akademiyamızda əslində bununla bağlı hər hansı bir ayırım etmirik tələbənin götürməsi və yaxud da qavraması zəyifdir deyib tələbə ayırmırıq heç vaxt. Bəli, bu gün bizdə çox üzr istəyirəm. E, bu həm fərdi repetitorluqla məşğul olan Bəl. müəllimlər də var. Təbii ki, hamıya şamil eləmirəm, amma amma böyük əksəriyyətində bu var. Eyni zamanda kurslar ki var və yaxud da təhsil mərkəzləri ki var, onlar zəyif şagirdləri özlərinin belə deyək də o, o, o kurslarına qəbul etmirlər. O zəyif şagirdləri e, dərhal kənarlaşdırırlar potensialı olan, o necə deyirlər, el arasında bir söz var, qabında B. bir şeylər olanları cəlb eləyirlər və təbii ki, onun üzərindən uğur qazanmaq və eyni zamanda pul qazanmaq daha asandır. B. Bax bu məsələyə baxışınız necədir? E, əslində bizdə biz akademiyanı açarkən, e, bir bəzən bir e, güdüş və yaxud qınaq obyektinə çevrilmişdik. Başqaları da sonradan sonra hər kəs məqsədin başa düşdü. İlk olaraq mənim e, əməkdaş olaraq cəlb elədiyim əməkdaş psixoloq olmuşdu. Bizdə təhsil psixoloqumuz mövcuddur və ilk olaraq həmkadaş olaraq cəlb elədiyim şəxs təhsil psixoloqu idi. Hər dərsdən və yaxud da 2-3 dərsdən bir psixoloq daxil olur siniflərə və siniflərdə tədrisdən, təhsildən psixoloq olaraq yayılan tələbələri əsas alaraq onların üzərinə getməyə çalışırıq ki, onları təhsilə və yaxud da cəmiyyətə cəlb edə bilək. Çünki e, sadəcə e, təbii ki, biz bir e, qurumdusa, əgər e, özəl bir qurumdusa əgər, e, təbii ki, maddi maraqlana əsas maraqlara əsaslanacaq, ancaq e, orada yetişdirəcəyimiz tələbələr bu günün fərdidir. Sizin, mənim və yaxud da digər bütün cəmiyyətin övladlarımızın gələcəyidir bilirsiniz. Və insamında bir insan kapitalı. Təbii ki, təbii ki. Yəni bu cəhətdən yanaşmada e, o psixoloqun <coughs> bizə təsirin nəticəsində keçdiyimiz və ondan əvvəlki 100, 100% nəticə vermişik. Yəni müraciət edən tələbələrcəsinə bir tələbəmiz belə kəşf mümkündür. Deməli, burada əsas məsələlərdən biri strategiyanın düzgün olmasıdır və eyni zamanda biz təhsil deyəndə təhsildar olması deyəndə təkcə onu bu gün hansısa bir proqramın, hansısa bir dəstin əsasında qurulması deyil. Tə. Deməli, burada psixoloji mühit olmalıdır. Onların belə deyək o ə, təhsilə maraqlarını elə bir səviyyədə formalaşdırmalı ki, onlar sövq olmalıdır artıq bu təhsili e, təhsillə bağlı biliklər əldə etməyə. Yəni onların mənəvi psixoloji hazırlıq birinci növbədə plana çıxmalıdır. Təbii ki, ondan sonrakı mərhələdə artıq burada e, kursun e, təbii ki, proqramı önəmdəşəcək və eyni təbii. zamanda müəllimin burada bilik və bacarığı, onun metodikası da burada e, uğur üçün e, önəmli baza funksiyasını təbii. yerinə yetirəcək. Bəs siz necə düşünürsünüz? Bax bu gün ə pis ümumilikdə bir bazardı əslində təhsil sahəsi bir bazardı. Biz ora diqqət yetirsək hansı mənziliyə şahidlik edə bilərik? Fərdi müəllim yanına gedən uşaqlarla deyək ki mərkəzləşmiş qaydada bir kursa və yaxud da ki bir təhsil mərkəzinə gedən uşaqların nəticələri və onların ümumi həm mən avə psixoloğu həm fiziki durumları, həm də təhsil olan münasibətlər. Burada bir fərq ortaya çıxırmı? Deyək ki, siz o istiqamətdə hansı bir monitorinqlər aparırsınızmı ki, bax bunu həm də ə, biznes tərəfini qoyuruq kənara, bir mənəvi baxımdan cəmiyyətimizə, insanlarımıza, ictimaiyyətimizə çatdıraq ki, bax bizim bu yanaşmamız bizim şagirdlərimizin gələcəkdə tələbə olması üçün daha geniş imkanlar aça bilər. Ə bu iqtisadi tərəfdən və yaxud da digər sosial tərəfdən də yanaşacağıq, hər iki tərəfdən də iqtisadi tərəfdən baxdığımız zaman biz e, dörəmsəl olaraq 3 aylıq periodlarda bir SWOT analizləri dediyimiz e, zəif, güclü tərəflərimiz və e, qarşı tərəfin tələbi nədir? E, qarşı tərəf dediyimiz təbii ki, e, valideynləri nəzərdə tuturuq. E, onların tələbləri nədir və cəmiyyətimizin tələbi nədir hal-hazırda? Onları nəzərə alaraq bəzi analizlər aparırıq və e, məqsədimiz əslində bir kurs mühitində deyil, bir ailə ev mühitində bir şərait yaratmaqdır və e, kurs mühitlərinin çoxsunda bir qrupda 20, 25, bəzən 30 tələbələr ola bilər. E, ancaq e, qrup ta yerləşən tələbələrin sayını azalda bilsək, məsəl üçün bizsə 5 və ya da 6 nəfərlik qruplar halında keçirlər dərsdə. Ondan yuxarı götürməyimiz, bir qrupa götürməyimiz qadağandır. Özümüzün qoyduğumuz bir qadağadır bu. Çünki e, tələbə sayı nə qədər az olarsa, bir qrupda daha çox effekt ala bilərik. Valideynlərin kurslar yerinə, eee, fərdi müəllim yanına qoymaqlarının səbəbində budur ev ortamında tələbə sayı az olur və yaxud da orada daha çox effekt ala bilirik. Bu düşüncəylə yanaşdılar. Təbii ki, bu keçmiş müəllimlər var ki, bir dəfə 20 şagirdə oturdur, bəl. Ə, gedib bir bəlli bir yer götürüb və yaxud da ki, evini tamamilə boşaldı, 20 şagirdli bir dəfə oturdur orada və necə bəl. deyirlər, bir mühazirə formasında tədris aparır. Düz, düz. Yəni əslində e, onu vurğulayacağam e, bir az əvvəlki, e, hal-hazırda elə bir durumdur ki, hər dərs keçən müəllimlər bilir, bir kurs, əvvəl dediyimiz o kurs şeyini, e, psixologiyasını evə belə tətbiq eləyir hal-hazırda. Bizim məqsədimiz e, fərdi müəllim yanına getməklə kurs arasındakı ən böyük üstünlüklərdən biri nədir? Kursun olmağında, bir qurumun olmağında ən böyük üstünlüyün hərənə biri nədir? Birincisi Azərbaycanın da ilk olaraq yazılı zəmanət veririk. Yazılı zəmanət ilk dəfə. Çivi valideynə yazılı müqavilə ilə imzalı qəbul zəmanəti verir. Uşaqlarla bağlı, yəni tələbələrlə bağlı. E, i̇kinci olaraq, e, tələbələrin bir müəllim yanından, çıxı, bir ünvandan çıxıb başqa ünvanə gedəcəkdə e, xərclədikləri enerji və yaxud da maddiyyət itkisi e, bu ön plana çıxmış olur. Fərdi müəllimlə kurs arasında olan fərqlər də e, üçüncü olaraq da e, nəzarət sistemi e, ön plana çıxmış olur ki, Özəl kurslarda indi ə, ən əsası özümcünə muna göstərmiş olum. E, Valideyin 24 saat izləyə bilər övladının tədris aldığı yeri, övladı dərs, övlad dərse gecikdimi, söhbət video müşahidədən müşahidədə gedir. Əlbəbəbə video müşahidədən gedir. Kamera sistem vasitəsilə onların hər birini izləyə bilər valideyn. Ki övladı dərse gecikdimi və yaxud da orada hər hansı bir davranışlarında və yaxud da oxumağında, hətta e, hal-hazırda pilot layihə kimi 3 sinifdə başlatmışıq onları. E, yaxşı da nəticə alırıq böyük etmə ondan davam edəcəyik. Səs kamerada səs sistemini belə açmışıq. Valideyn müəllimin dərsl izahını belə müşahidə edə bilər. Tələbənin dəstəy verdiyi cavabı belə müşahidə edə bilər. Bu sistem olduğu müddətcə mənə elə gəlir ki, istər valideynin psixoloq olaraq rahatlığı övladı ilə bağlı, övladının hara getdiyinə bağlı, övladının nə iş gördüyünə, necə dəstəklərə cavab verdiyinə bağlı rahatlıq döym planına çıxmış olur. Və bu gün biz dünyada gedən təhsillə bağlı proseslərə diqqət yetirsək, bəlli bir araşdırma aparsaq, fərqli bir mənzərəyə şahid oluruq. Məsələn, uzaq getməyə qardaş Türkiyədə deyək ki, bir məktəbdə dərs deyən müəllimin repliterator kimi fəaliyyət göstərməsi rəsmi qadağandır. Çünki Hı. müəllimə bəlli bir vəzifə və maaş verilir, dərs saatı var, o qarşılıq tələblər var. Sən bu gün bilik və bacarıqlarının məs bu məktəbdə bu sinif də. otağında verməlisin. Repetitorla məşğul olmasdısansa, ərzəni yazıb işdən çıxıb gedib onunla məşğul olmasın. Və ə, digər ölkələrdə də buna bənzər ə, təcrübələr var. Amma ən önəmli məsələlərdən biri nədən ibarətdir? Deyək ki, özəl təhsil müəssisələri, özəl tədris mərkəzləri əslində ölkənin, yəni rəsmi qurumu olan Elm və Təhsin Nazirliyi ilə yaxşı bir adda bir əməkdaşlıq edir. Bu əməkdaşlıq əsas etibarilə nəyə hesablanır? Deyək ki, tədris mərkəzlərindən biri yeni innovativ texnologiyalara əsaslanan bir tədris proqramı hazırlayır və ya hələ ki fərqli bir strateji hazırlayır, layihə hazırlayır və ya o da dərslik yazır və ya o dərsliyin metodologiyasında dəyişiklik edir, onun mövzu dəyişməsini ortaya qoyur və onu təklif edir nazirliyə. Bax bu gün Azərbaycanda belə bir təcrübə mövcuddumu? Təhsil Nazirliyi ilə bu qəbildən olan bir əməkdaşlıq mümkündürmü? Eee, çestiğimiz eee həftədə bir e, mərkəzi və regional təhsil idarəsinin e, rəhbərliyi ilə bir görüşümüz oldu. Bir layihə ətrafında müzakirə olunduğundan bağlı e, ki, məktəblərdə innovativ təhsil metodikası deyə bir layihə irəli sürdük eee önümüzdəki günlərdə onunla bağlı ikinci mərhələ həyat keçiriləcək, ikinci görüşümüz də keçiriləcək. Orda isə də məqsədimiz nədir? Məqsədimiz özəl qurumlarda, istər yerli, istər xarici universitetlərdə təhsil almış tələbələrin eee təbiəti təhsil sahəsində, müəllimliyin sahəsində təhsil almış tələbələrin Azərbaycanla cəlb olunması, orada olan metodikanın məktəblərimizdə Ən azından bir kurslar şəklindəmi, könüllü kurslardan gedir təbii ki söhbət. Çünki özəl qurum olsaq belə cəmiyyətimizə faydalı olmalıyıq. E, tam ödənişsiz şəkildə. E, onların Azərbaycana cəlb olunmağa, məktəblərə cəlb olunmağa, məktəblərdə keçiriləcəy olar istər ingilis dilində, istər biz ingilis dilində sahəsində, istər digər xarici dillərdə və yaxud da IT sahəsində, və yaxud da kimya, biologiya, coğrafiya sahəsində, ümumiyyətlə e, hər hansı bir sahədə onların inkişafı üçün və eyni zamanda müəllimlərin və məktəb rəhbərliklərinin inkişafı üçün e, müəyyən kurslar və yaxud da müəyyən təlimlərin deyim, keçirilməsi təbii ki, yenə deyirəm, ödənişsiz formada. Bu çünki cəmiyyətimizə qarşı özəl qurum olsaq belə bir borcumuz var. Bu cəmiyyətdə yaşayırıq bizə görə. Bu cəmiyyətimizə bir borcumuzdur. Bütün özəl qurumlar və yaxud da dövlət qurumları əl-ələyə verib işləməsək, birlikdə fəaliyyət göstərə bilməsək, cəmiyyətə də fayda olub demədik, burada irəli getməkdən də söz gedə bilməz. Təbii ki, dünyada bir çox tədris metodikası var. Məsələn, Finlandiya tədrisini çox insan biri nümunə kimi çəkir, ancaq Finlandiyada da tədris sistemini Azərbaycana tətbiq etməməyimiz biraz çətindir. Səbəb burasındadır ki, məsələn, Finlandiyada e, tədris metodikasında adamlar evə e, hər hansı bir tapşırıq vermir. Nə öyrənirsə e, məktəbin daxilində öyrənir falan. O təhsil, təhsil sistemini bizə uyğunlaşdırmaq, psixoloji olaraq da uyğunlaşdırmaq mümkün olmaz. Amerikadakı bir təhsil sistemini eyni ilə gətirib burada tətbiq edəməyimiz mümkün deyil. Çünki onların yaşadığı psixoloji mühit, onların böyüdüyü psixoloji mühit Eyni zamanda ə, hər bir xalqın özünün bir xalindən gələn bir e, milli mənəvi dəyərləri var. Təbii ki, çoğlaşdırmaq, unuğlaşdırmaq həqiqətən də bir çox hallarda problem yaradır. Bən. Məsələn, bizdə 2000-ci illərin əvvəllərində bizim sabiq təhsil nazirimiz Misir Mərdanov bəhbəh ilə kurikulum təhsil metodologiyasını Azərbaycana gətirdi. Və nə yazığı ki, onun qarşısında bir milli təhsil konsepsiyası yazdılar və sanki xalqın belə deyək də, xalqını sırıdılar. Amma nəticə, təhlil, gedişat onu göstərdi ki, kurikulum təhsil metodologiyası heç də Azərbaycan cəmiyyəti üçün uğurlu bir təhsil sisteminə çevrilə bilmədi. Onun təbii ki, obyektiv və subyektiv səbəbləri var. Deyək ki, bizim e, məktəbə qədər təhsilimizdə hə, kurikulum təhsil metodologiyası olmadığı halda 1-ci sinifə bununla başladıq. Dərsliiklərimiz o tələblərə cavab vermədi və s. səbəblər çoxdur. Və bu gün bizim insanlarımızın düşüncəsində bir məsələ var. Ənənəvi təhsil metodu, Sovetdən qalmış təhsil Hı. metodu indiki müasir təhsil metodundan daha effektivdir, daha faydalıdır və eyni zamanda deyək ki, tələbə adını qazanan bizim e, gənclərimizin həm nitqində, həm məsələlərə yanaşmasında ənənəvi təhsilin rolu daha üst təbiyyətdədir. Təhlillər bunu göstərir. Çünki indiki uşaqların e, sırf e, belə deyək bir e, şablon, istiqamətli bir metodda köklənməsi onların nitqində problemlər yaradır, yazı üslubunda deyək ki, problemləri ortaya qoyur. Bu gün orta məktəblərin tədris proqramına baxsaq, Azərbaycan dili e, dərslərində demək olar ki, imlalar, ifadələr, inşalar sıfıra endirilibdi. Bunun hamısı sonuc ətibarı ilə həmin o abituriyentin, həmin o şagirdin ümumi bilik və bacarıqlarını hardasa qısıtlayır onun ön plana çıxmasının qarşısına. Bax bu baxımdan sizin üçün ə, beynəlxalq təcrübəyə əsaslanan hər hansı bir metodiki ə, tədris tətbiq olunarsa, siz hansını seçərsiniz? Nə dərəcədə beynəlxalq səviyyədə siz bununla bağlı hər hansı bir araşdırmanın sonutu və yaca bir xarici ölkələrdə olmuş musunuz? Bax bunun bir təhlil eləyəsiz. İcə təhsilim Azərbaycanda təhsil almamışam. İlk bakalavr təhsilim İngiltərən Lancashire Universitetində, yəni Lancashire şəhərində da, sonra Yukon Universitetində olub. İkinci təhsilim isə Amerikada təhsil almışam. Magistr təhsilim. Məsələ harda təhsil almağımızdan bağlı yox. Cəmiyyət üçün araşdırma edib nə edə bilməyimizlə bağlıdır əsas məsələ. Bir insan dünyanın ən yaxşı universitetində və ya ən yaxşı yerində təhsil ala bilər. Əgər cəmiyyət üçün, ölkəsi üçün faydalı ola bilmirsə, aldığımız təhsil heç də mənə eləcərik. Aldığımız diplom da bir kağız parçasıdır ki bu yaxınlarda e, prezidentimizin çox gözəl vurğuladığı bir şey var idi ki, e, əgər bacarığın yoxdursa diplomun sıfıra bərabərdir, bir kağız parçasıdır, başqa da bir şey deyil deyə. Həqiqətən də bu belədir. Mən loqhalıq e, üçün bəsiyə də səsinəcə üç diplom və üç diplomu üç harda istifadə etmişəm yadıma gəlməyəndə. Yəni o mənim üçün kağız parçasından başqa bir şey deyil. Məsələ nə qazandığımız, nə topladığımızdır. Lanka şəhərində mən belə bir şeylə qarşılaşdım. E, Bizdə dövlət imtahanı deyə bir şey yox idi. Tələbənin Müəllimliyi oxuyursansə, əgər sənin cavadın maraqlı deyil qarşı tərəfə, universitetə və yaxud da cəmiyyətə. Sənin nə ötürdüyün maraqlıdır. Dövlət Sən nə verə bilirsə? Yəni bəlbə. Bəl. Dövlət imtahanı yerinə nə edirdilər? Biz aparat bir sinifə 30 dururdular, bir kənd məktəbi və yaxud da ucqar bir məktəbə 30 dururdular. O tələbələrə fənnimizlə bağlı tədris eləməyimizi tələb edirdilər. Və müəyyən bir dövr əsasında 3 aylıq və 6 aylıq periodlar var idi. Bu dövr əsasında dövəm çərçivəsində, eee, tələbələrin ümumi olaraq ən sonda imtahan götürülürdü və həmin imtahanın nəticəsi sənin diplomun təh nəticəsidir. Bir sözlə təcrübə bilik. Bəli. Və o önəmlidir. Problemimiz də əslində oradan qaynaqlanır. Bizdə e, nəzəri bilik çoxdur. Bütün dünyanın kitablarını tərcümə edib bizdə tələbələrə nəzəri olaraq keçirik. Ancaq praktiki tərəfinə gəldiyimiz zaman əslində bayaqlamı gözəl bir şey vurğuladınız ki, söhbət tədrisi daha effektiv idi. Əslində ondan da daha effektiv bir tədris metodikası çıxartma, yəni bir oh, ortaya qoymamız qorun. mümkündür təcrübəyə dayansa bütün eee qazandığımız hər bir e, necə deyim bilik təcrübəyə dayanmadığı müddətçə bir işə şey yaramır. Təcrübəyə dayansa olsa, bunları təcrübə olaraq keçəsi olsaq ki, keçmiş dövrlərdə pionerlər var idi, siz məndən yaxşı bilərsiz. Yəni o həmin onların şeyləri düşərgələri praktiyaya əsaslanırdı. Ancaq indi düşərgələrə baxıram, hamısı nəzəri biliyə şagirdlər otururlar və e, bəzi təlimçilər çıxırlar lövhədə bir şeylər izah edirlər və yaxud da slayd qoyub slaydda bir şeylər izah edirlər. Əvvəldəki həmin o ə, düşərgələrə çox az sayda düşərgələrdi Bə. və o düşərgələrə uşaqlar yığılır, əcnəmi musiqilərdən zaddan qoş, çalçağrı oynamaq və s. Bununla da həmin o ə, düşərgənin fəaliyyətinin bitmiş hesab edilirdi amma vurğuladığınız kimi bəyənmədiyimiz, qamçıladığımız sovet dövründə o düşərgəyə gedən uşaqlar təkcə orada dincəlmirdilər. Onlar eyni zamanda orada müxtəlif təcrübələrlə tanış olurdular, təcrübə mübadiləsi aparırdılar başqa məktəblərdən, başqa ölkələrdən gələnlərlə. Eyni zamanda onların bəlli bir tədris proqramları da vardı. Orda yenə də öz bilik və bacarıqlarını artırırdılar. Təbii ki, bunların hamısı ümumi e, beləyə yanaşmadan ələ gələn bir şeydir və bunu da bizim təhsilimizdə hesab edirəm ki, bizim cəmiyyətimizin tələblərinə uyğun, bizim cəmiyyətimizin düşüncə tərsinə uyğun təlim-təhsil metodları nədirsə, biz o metodları, o üsulları daşımalıyıq təhsilimizə. Və bu gün indi siz dediniz ki, təhsilinizi ölkə xaricində almışınız və mənim üçün çox maraqlıdır. Bu gün xaricdə təhsil alanları biz iki qismə bölürük. Bir qismi təhsil aldığı ölkədə və yaxud da ki digər başqa bir ölkədə öz karyerasını qurur, orada çalışır və yaxud da ki mən xarici də təhsil almışam deyə gələn kimi onu hansısa dövlətin müəyyən bir qurumlarına yerləşdirirlər, onun nə təcrübəsinə, nə bacarığına, nə digər imkanlarına baxmırlar. Əsas odur ki bunun xaricdən bir kursdan və yaxud da ki bir universitetdən diplomu var. Sonradan da onlar təyin olunduqları yerə də gedirlər. Heç də onlara göstərilən etimatları doğrulda bilmirlər. Hı. Bəs Tural müəllimin nə cəlb elədi ki, Tural müəllim Amerikanı ə, belə deyək, İngiltərənə qoydu, gəldi minə çevirə. Ə, əslində iki nüans var məni buraya çəkən. Birisi ailə daxilində olan bir nüans idi. Xüsusi səbəblər, ailə səbəblərindən dolayı gəlməli oldum, amma qalmaq səbəbim, yəni burada daimi olaraq yerləşməyə qərar verməyə səbəbim Azərbaycanla, Azərbaycanla yanaşı Tam da Mingə çevirdiyim mən sizə, Mingə çevrə yerləşmə səbəbim həm orada doğulub böymək ümumi oldu, həm də gəldiyim zaman orada gördüyüm bəzi boşluqlar oldu. Hansı ki, təhsil metodik təhsil hissəsində, həm yəni, metodik hissəsində. Yəni düşünürsüz ki, Mingə çevirdə fəaliyyət göstərib, burada bizim təhsilin idarə olunmasında, təhsilin belə deyək, müəyyən sahələrindəki boşluğu orada qazandığınız təcrübə ilə kompensasiya edə bilərsiniz. Çox anladım. Bə. Hal-hazırda bizdə tədris göstərən müəllimlərin say olaraq təxmini 4 və yaxud da 5 deyə bilərəm. Məqsədim əslində nədir? Məqsədim xaricidə təhsil almış tələbələrin çünki cəmiyyətimizdə belə bir fikir formalaşıb ki, e, istər təhsil olaraq, istər e, gündəlik yaşam olaraq hər kəs qaçmağa çalışır bir yerlərə. Hər kəs çıxıb getməyə çalışır. Hər kəs deməyim, müəyyən bir çuplarla bu gün xaricə çox, getmək istəyənlər həddindən artıq çox. Çünki e, kursa də müraciət edənlərdə də fikir verirəm ee 40 yaşında, 45 yaşında, 50 yaşında insanlar ingiliscə öyrənməyə gəlirlər, çıxım getməmircə burdan bir fürsət tapa mənə çıxım gedim. Məsələn, Almaniyanın başlatdığı bir Ausbildung deyib bir proqram var. Eee adamlar aparırlar ora, müəyyən kurslar keçirirlər. Yaş həddi təbii ki, onlarda var, çox, yəni 40-ın üzərində yaş götürmürlər, səhv etmirəmsə. Eee, yəni aparırlar ora, kurs keçirlər, Məsələn, bərbərlik kursu və ya o da ona bənzər hansı bir kurs keçirlər, ondan sonra da qalmaq, yaşama icazəsi verirlər, saxlayırlar orada. Bu da bəzi insanlara cazib gəlir e, və getməyə çalışırlar ki, ora e, bilirsiz, loru dildə deyəsə olsaq, e, bəzi insanlar elə düşünürlər ki, ora gəldikləri zaman küçədə sanki pul səbəblər və onlar da gədilər bu pulu toplamağa gədilər. O qədər məyus olan insanlar görmüşəm ki, gəliblər, e, bacarığın yoxdursa, dünyanın heç yanda heç bir şey edə bilmərsən. Heç bir yanda. Hə bacarığın varsa da üstün çağırğ əsası. Mən Bazarqı məsələsində öz ölkənin içində e, də bu gün Kobutla səslənsəm mən bu təcrübə təcrübəyatındayam. Bəli, ingilis dilini öyrənib gedib Amerikanının, İngilisin və yaxud da ki, İspanın, İtalyanının donuzunu saxlayırlar. Hətta özünün yaşadığı şəhərdə, özünün yaşadığı kənddə bir qədər əziyyətə qatlaşıb, deyək ki, özünün müəyyən bir təsərrüfatını, kiçik bir biznesini qormaq və ya xudda ki, hər hansı bir bacarığı varsa onu inkişaf etdirməyi düşünmürlər. O istiqamətdə addım atmırlar, amma ingilis dilini öyrənim, gedim mən amerikalının donuzunu saxlayım, orada bir qədər çox pul alım, deyə bir çox bəsit bir yanaşma var. Və eyni zamanda bu həm də təhlükəli bir tendensiyadır. Düzdür, biz bu qəbirdən olan insanların xariciyə getməsinə beynaxını deyə bilərik. Amma nəyazıq ki, həm də bizdən bu gün beynaxınlara da var xariciyə gedən. Bizim əsas məqsədimiz cəmiyyət olaraq Təbii ki, hökumətin strategiyasını qoyuram kənara, amma cəmiyyət olaraq bizim düşüncə tərzimizdə həm də o formalaşmalıdır ki, biz eyni zamanda ətrafımızda olanlara onu təbliğ etməliyik ki, əslində biz xarixdəkiləri gətirməliyik, o beyin axınını geriyə çevirməliyik. Bu gün gətirməliyiz öz ölkəmizə, öz ölkəmizin inkişafı üçün onların potensialından istifadə etməliyik. Məsələn, mən yenə qardaş Türkiyədən bir misal çəkəcəm. 2001-ci ildən Hazırkı dönəmə qədər e, vaxtilə Türkiyədə müxtəlif sahələrdə çalışmış söhbət elmi adamlarından gedir. 6000-ə yaxın elmi adamı Türkiyəyə qaytarılıbdı və hesab edirəm ki, onun nəticəsi göz önündədir. Türkiyə informasiya texnologiyaları sayəsində, xüsusən müdafiə sənayesi sayəsində Hı. çox böyük uğurlara imza atır və düşünürəm ki, burada o beyin axınının kənardan öz ölkəsinə daşınmasının çox önəmli təsiri var. Təbii ki. Bunu e, bayaq bir şey vurğuladım ki, bunu tək dövlət qurumları deyil, özəl qurumlar da özünə bir borc bilməlidir. Bayaq vurğuladığım kimi e, biz mən 4 dörd müəllimdir bəli. E dörd müəllim xarici də təhsil almış, orada yaşayan, hansı ki, orada artıq mən burada qalacam deyə qərar verən e, vermiş olan dəyib elə müəllimlər Azərbaycanı çəkməyə çalışmışam, hazırda akademiyamızda fəaliyyət göstərirlər. Hansı ki, biri İtaliyada təhsil alıb, Fransa təhsil alan müəllimlərimiz var. Hansı, yəni o insanları ölkəyə çəkib bura üçün bir şeylər eləmək. Məcbur deyil hər hansı bir məsələn dövlət qurumunda, hər hansı bir gəliri az hesab edirsənsə, hər hansı bir özəl quruma gedə bilərsən və ya oxu öz işini qura bilərsən, fərq yoxdur. İstər ki, qayit bu cəmiyyətə bir şeylər elə. Məqsədimiz əslində, yenə deyirəm, xarici getmək pis bir şey deyil. Gəzin bütün ölkələr gəzin, amma yetər ki, sonunda qaydın ölkə üçün bir şeylər eləyin. Burada doğulmusansə, buranın çörəyini yeymisənsə, burada böyümüsənsə, bura üçün bir şeylər eləməyə sənin borcundur. Bir məsələ var idi. E, bir e, səhv eləmirəm, səhv. O e, İsrail 1-ci e, kitabların içərisində girişində elə belə bir şey yazılmışdı. Uşaq 1-ci kitabını açır, 1-ci sinif kitabının üzərində yazır ki, yaşamaq üçün öyrət özündən bir şeylər qat deyə. Bu hələ 1-ci sinifdən aşılanırsa igər. Bizdə bilmirəm tənqidm olacaq, yoxsa nə olacaq? Heç problem yox. Biz təhsillə bağlı nə qüsurumuz varsa onu susursa, onu demirsə, deməli əslində biz cəmiyyətimiz üçün ən təhlükəli insandır. Amma biz təhsilimizlə bağlı, irmimizlə bağlı problemləri önə çəkiriksə, o, onun çıxış yolunu göstərməyə çalışırıqsa, hesab edirəm ki, bunun üçün cəmiyyət qarşısında ən üç dəqiqə xidmət yoxdur. Yəni biz əslində cəmiyyətimizə çox yaxşı bir fayda vermiş oluruq. Çünki təhsilimiz yoxdursa, təsilimiz inkişaf eləmirsə, bizim cəmiyyətin gələcəyindən danışma kimi bir haqqımız olmayacaqdı. Biz cəmiyyətimizin gələcəyini, dövlətimizin gələcəyini inkişafımızı sual altında qoymuş olacaq. Ona görə də təhsillə bağlı biz həmişə tənqidli yanaşmalıyıq. E, belə deyim, orada onlar vurğulanarkən, hətta 1-ci sinfdən belə vurğulanarkən, e, bizdə uşaq əlpa kitabını açır, tutdu topa qaç, əli topu tut falan filan bu buradan başlayırıq biz. E, o psixologiya, o yaş psixologiyası səssində bizə çox təsir edir. Ə, e, xarici də yaxşı şeyləri götürməyimiz e, əslində bizi e, irəli aparacaq tez bir zamanda, irəli aparacaq bir e, yol da əslində. Nədir məsələ? Ə e, biz uşağa e, elə uşaq kimi yanaşırıq əslində, bir fərq kimi yox. Uşaq kimi yanaşırıq. Uşaq gəlir bir şeylə maraqlanır. Biz deyirik ki, sən uşaqsansa hələ bu sənin, Hüseynə necə deyim, e, yaşına uyğun bir şey deyil. Sən uşaqsansa sən kənara dur. Biz sən uşaqsansa xüsusiyyət kimi yanaş. Konkretdirsə onu deyirik onların e, seçimlərinə bu yaxınlarda bir məqalə oxudum orada bir şey yazmışdı ki e, valideynlərə yazırdı əslində onu ki uşaqlar sizin boyama kitabınız deyil ki onları favorit rəngləri ilə rəngləyəsiniz deyə, deyə. Yəni onların şəxsi qərarları olmalıdır və siz onları rəngləmək kimi onların həyatını rəng, rəngləmək kimi bir ixtiyar verməyib. Nə təncə, nə ölçə, nə hər hansı bir yer o ixtiyarı heç kim verməyib. Bir valideyn olsaq belə dünyaya bir övlad gətiririksə, bu o demək deyil ki, biz onun hər bir şeyini kontrol edə bilərik deyə. Dəstək olaraq onların hansı seçimləri varsa, çünki bir reallıq var ki, biz onu bəzən qəbul edə bilmirik. Yeni bir dönəmə qədəm qoymuşuq. Texnologiya dövrəmidir. Və bu dövrdə tələblər də fərqlidir. Əslində e, yenidən o metodika tərəfinə qaydası olsaq, o tələblərə əsaslanan bir metodika olmalıdır. Tələbəni məktəbə tələbə düşünür ki, mən məktəbə niyə gedim ki? Məsələn, bu yaxınlarda özəl qurum olaraq bir məktəbin direktoru ilə görüşüm oldu, de, telefon görüşüm oldu. Dedilər ki, məktəbdən uşaq e, çıxır, sizin kursa gəlir, məktəb saatında belə bir şey olmuşdur. Mən uşaqla profilaktik şey, danışıq keçirdim. Əslində e, bir xəbərdarlıq kimi danışıq keçirdim tələbə ilə və ona bildirdim, yəni soruşdum ilk öncə səbəbini ki, məktəbə niyə getmirsən ki, hazırlığa gəlirsən məktəb saatında deyə. E, mənə qayıdı dediyi bir şey var idi, heç bir şey də deyə bilmədim, nitqim qurudu. Deyirəm, mənə bir də nə səbəb göstərin, mən məktəbə gedim, vaxt itkisi olmasın deyir. Yəni mən deyir hal-hazırda məktəbi vaxt itkisi olaraq görürəm. Çünki mən praktik olaraq heç nə öyrənmirəm. Sizin yanınıza gəlirəm, deyir məsəl üçün informatika sahəsində tutaq edirəm, e, bir şey gözüm görə görə, məsəl siz bir şeyi izah edirsiniz deyə. Məktəbə gedirəm, e, maksimal gördüyüm texnologiya proyektor olur və yaxud dağlı lövə olur. Lövədə e, bir PDF açılır və o PDF-in üzərində izah olunur deyə. Mən niyə məktəbə gedim ki? Belə bir sual verdi və e, təhsil tərəfindən və yaxud da vicdanın tərəfindən yaxınlaşdığımız yanaşdığım zaman içərimdə boğdum o vicdan səyimi. Yenə də tələbəyə qayıdıb dedim ki, məktəb saatında burda, yəni təhsil, hər hansı bir özəl təhsil mərk mərkəzində və yaxud da hər hansı bir e, hazırlıq mərkəzində olmamasan, dərs tə, saatında dərsə olmasan deyə müəyyən bir danışıqlar apardıq. E, yenidən göndərdik məktəbə deyə. E, yəni demək istədiyim nədir? bizi çəkən bir şeylər olmalıdır və yeni dönəmə qədəm qoyduğumuzu qəbul etmək məcburiyyətindəyik. Ələ. Və nə əvvəlki psixologiya deyil, nə əvvəlki e, o yanaşma deyil, e, təhsilə və yaxud da elmə tələbələr tərəfindən də istəsək də, istəməsək də sosial media daxil olmaq zəre bütün nüanslar bizə təsir edir. Həm yaşamımıza, həm təhsilimizə, həm hər bir şeyimizə. Məqsədimiz onları əngəlləmək yox. Onları bu yöndə nəsə bir şey eləməkdir. E, tutaq ki hər hansı bir sosial add çəkməyəcəm, hər hansı bir sosial şəbəkədən uşaq istifadə edirsə, bunu həmin sosial şəbəkənin yaxşı tərəfindən istifadə etməyinə yönəltmək lazımdır. Yoxsa mən buna əngəl qoyuram, sən bu gündən falan sosial şəbəkəni istifadə etməyəsən. Dədiyimiz müddətə maksimal bizdən gizlədəcək. Çünki ins insan psixologiyasında belə bir şey var. Nəyi olmaz deyilsə, ona qaça bilər. Şey. Nəyi olmaz deyilsə, gizlin eləyəcək onu, mütləq şəkildə Sadece bir şəkil. Olar amma hansı da, çərçivədə ola bilər? O bizim nələri götürməliyik, nələrdən uzaq durmalıyıq. Zaten bizim e, cəmiyyətimizdə çox mənfi bir tendensiya formalaşıbdı. Avropalılar, qərb, e, bəs bütün pis şeylər hamısı ordan gəlir, onlar daxil olubdu bizim cəmiyyətimizə, amma biz özümüz düşünmürük. Biz Avropadan nəyi götürürük? Bəli, bu gün Avropada, qərbdə inkişaf eləmiş ölkələr də özündə olan, e, deyək ki, o e, pis nə varsa, təbii ki, onu ıxrac eləyəcəkdi kənara. Çıxaracaqdı özünün sərhədlərindən. Hə, Yaxşılıqlarını saxlayacaqdı. Amma biz seçim edəndə nə deməliyik? Biz əslində o yaxşuları axtarmalıyıq, faydalıları axtarmalıyıq. Və bu baxımdan da biz əldə etdiyimiz informasiyanı necə deyirlər bir ələməlik, baxmalıyıq. Bizim üçün hansı informasiya əhəmiyyətlidir? Biz sosial şəbəkənin imkanlarından necə yararlanmalıyıq? Baxın, bu gün aparılan təhlillər göstərir ki, bizim kamçıladığımız, bizim bir çox hallarda yenə də kobud e, səsənəcəkdi. Bir çox hallarda kafir dediyimiz, bir çox hallarda nə bilim e, əxlaqsızı ixrac ediyən Avropa dediyimiz Avropa da sosial şəbəkələrdən istifadə ediyən insanların böyük əksəriyyəti, çox yüksək faizi yalnız onu öz bilik və bacarıqlarının inkişafı baxımından yönəldir. Eyni zamanda e, necə deyirlər, həm də özlərinin dəyərlərini yaşadırlar. Hı amma biz öz dəyərlərimizi arxa plana keçirib və üst tuturuq həmin o qərbdən, Avropadan bizə ə, tullanmış o nə qədər ki ə, lazımsız informasiya var, nə qədər ki bizi yolumuzdan sapdıracaq informasiya var, pis şey var. Onla yapışırıq. Artıq proqramımız sona çatmaq üzrədir. Mən istərdim Tural müəllim sonda 1 dəqiqə müddətində siz təhsildə bu innovasiyaların tətbiqi baxımından təhsil mərkəzi olaraq oxtuya qoya biləcəyiniz yenilikləri də qısaça tamaşaçılarımızın diqqətində çatdırasın. E, Yeniliklərlə bağlı əslində keçən gün bayıqlığımda vurğuladım. Keçən gün e, mərkəzi və regional idarə təhsil idarəsinin rəhbərliyi ilə görüşdüyümüz zaman bir şey bildirdik ki, məktəb rəhbərlərinin rəhbərliklərində daxil olmaq üçün müəllimlər və tələbələrə praktika olaraq nəzəri olaraq yox Kimsə çıxsın lövhədə danışsın və ya hətta bir səhnədə danışsın, tələbələr dinləsin formasında yox. Praktiki olaraq, praktiki necədir? Tələbəyə ötürdüyümüzü tələbədən praktiki olaraq e, tələb eləyə biləcəyimiz bir e, ortaq yaradılmalıdır. Bən nə mənim 20 dəqiqəlik şəkildə, bəli, müddət şəkildə, nəzəri olaraq yox. Praktiki olaraq yer almalıyıq ki, həm cəmiyyətimizə, həm təhsil olaraq, həm sosial olaraq e, cəmiyyətimizə faydalı vərləklər yetişdirə bilək. Çünki yenə deyirəm, bu sadəcə təhsil olaraq yox, e, təbii ki, bunları etdiyimiz müddətçə həm təhsildə həm cəmiyyətdə irəliləcək. Mən indiyə qədər dünya üzrə rastlaşdığım e, bəlkə onlarla insan var ki, deyirəm ki, indiyə qədər gördüyüm professorların içərisin ən savatlılar da azərbaycanlıdılar. Ən savatlılardı. Onları Azərbaycanə çəkməyə çalışaq. Küstürməyək burdan psixoloq olaraq göstərməyə. Bunun hər hansı bir siyasi tərəfi yoxdur. Bu sosial tərəf, mənəvi tərəf. Mənəvi tərəflər tərəf. var, bəli. Onları bilgiləndirərək belə bir şey vurğuladım ki, son olaraq onu da qeyd edeyim ki, kənd təsərrüfatında işləyən bir insan olsun, məxəttə hər hansı bir sahədə işləyən olsun, gedib orada onlara xidmət göstər göstərməsinə, gəlib bizə xidmət göstərsinə, bunun üçün əslində sosial təlimlər aparılmalıdır. Bir kənd yerində olan bir insan Televiziyondan və ya xəttdən başqa bir şey görmür. Orda gördüklə nədir? Xarici də hər şey mükəmməldir. Mükəmməl imiş kimi göstərilir. Yaxşı tərəfləri göstərilir. İnsanlar da maraq göstərirlər düşünürəm ki, sosial olaraq keçiriləcək olan təlimlər və bizim təhsildarələrinə e, təklif etdiyimiz könüllü olaraq və ödənişsiz olaraq, hansı ki, düşərgələrdə çəkiləcək olan e, transfer xərclərini belə özümüzün qarşılayacağımız bir təklifdir bu. E, bir şəhərdən başqa şəhərə və ya hoxda minimal olaraq götürsək, bir e, məktəbdən başqa məktəbə ekskursiyalar keçirilib, həmin o ekskursiyalar sayəsində tələbələrin həm sosiallaşmağı, həm də praktika olaraq ə bir addım atmağımız üçün önəmli bir şeydir əslində və mən belə bir qənaətə gəldim ki, siz özəl təhsil mərkəzləri ilə dövlət təhsil mərkəzlərinin, dövlət təhsil müəssisələrinin qarşılıqlı əməkdaşlığına çox darısınız. Təcrübə mübadiləsinin tərəfdarlarsınız. Təşəkkür edirəm buyur, və buyur. hesab edirəm ki, həqiqətən də Tural müəllimin səsləndirdiyi bu fikir təhsilimizin inkişafına xidmət edə biləcək çox önəmli bir addımdır. Bəli, bu gün özəl təhsil müəssələrilə, özəl tədris müəssəələri ilə, tədris mərkəzləri ilə bizim dövlət təhsil müəssəələri, orta məktəblərimiz, tam orta məktəblərimiz qarşılıqlı əməkdaşlıq eləməli, onlar təcrübə mübadiləsi aparmalıdır. Eyni zamanda orta məktəbin tədrisindən yayınmaların da qarşısını eləməz həmin özəl tədris müəssəələri ilə aparılan danışıqlarla çözmək mümkündür. Dəyərliz izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda görüşmək ümidi ilə sağlam qalın.